de, biz İrəvana qayıdacağıq, Azərbaycan tarixini silmək istəyənlər belə öyrədilir ki, güya onlar qəhrəmandılar, əslində isə cinayətkardılar. Azərbaycanlıları qətli yetirən soyqırımı törədən Şaumyan və digərləri. Başqa misallar da var. Beləliklə, biz istəyirik ki, gənc nəsil Zəngəzurun tarixi Azərbaycan ərazisi olmasını bilsin. Azərtac xəbər verir ki, bu fikri Azərbaycan Prezidenti İlham Əliyev Adov Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq konfransdakı çıxışında söyləyib. Zəngəzurun qədim Azərbaycan ərazisi olduğunu vurğulayan Prezident İlham Əliyev deyib, Zəngəzur 1920-ci ildə 101 il bundan öncə Ermənistana verilib. Ondan əvvəl bu ərazi bizə məxsus idi. Mən göçə deyərkən onlar hazırda Sevan Gölü adlandırırlar. Bu bir həqiqətdir. 20-ci əsrin əvvəllərindəki xəritəyə baxmaq kifayətdir. Siz oraya baxarkən Sevan görməyəcəksiniz. Siz orada göyçəni görəcəksiniz. İrəvanla bağlı da eyni məsələdir. Onlar İrəvanın tarixi hissəsini dağıdıblar. Bu aydın faktdır. Mənim əcdadlarım daxil olmaqla Azərbaycanlılar orada yaşayıblar. Dövlətimizin başçısı qeyd edib ki, bu faktdır. Lakin bu o demək deyil ki, bizim ərazi iddialarımız var. Mən demişəm, bəli, biz oraya qayıdacağıq. Mən deməmişəm ki, biz oraya tankla qayıdacağıq. Mən demişəm, biz qayıdacağıq. Əgər biz Zəngəzur dəhlizinə qayıdırıqsa, əgər biz bu yolu istifadə ediriksə, niyə də biz İrəvana qayıtmayaq? Zaman gələcək, biz bunu edəcəyik. Mən mövqeyimi təqdim edirəm. Təcili Rusiyanın Sensasyon Qaravropa Bilyak planı, ordu generalı hərəkətə keçidə Ermənistanda Koçaryanın timsalında revanşistlərə dəstək verən Rusiya eyni xətti Qarabağda da davam etdirir. Sülh məramlıların komandanı Rüstəm Muradovun Xankəndində görüşdüyü ermənilər bu kontekstdə təsadüfü deyil. Gününfo az verir ki, bu sözləri siyasi şərhçi Asif Nərminlı deyib. O sözlərinə belə davam edib. Bakıdan Əliboş qayıdan Rüstəm Xankəndidə iki biznesmenlə bank sahibi Artak Balayan və milyonçu Armen Balayanla nahar edib. Armen Balayan Robert Koçaryana yaxınlığı ilə tanınır. Bu naharın Putin-Koçaryan görüşündən sonra olması xüsusilə diqqət çəkir. Birincisi, Rusiya İrəvanda Koçaryan, Xankəndidə Balasanyan komandasını gücləndirib. Növbədən kənar parlament seçkilərində iştirak edəcəyini açıqlayan Rusiya Ermənilər Birliyinin rəhbəri milyonçu Arabramyanın əsas missiyasından biri də seçkidə Rus cəbhəsinin maliyyəsini təmin etmək olacaq. Xankəndidə də Muradov pulu erməniləri Balasanyan komandasının maliyyələşməsinə cəlb edir. İkincisi, Rusiya Qarabağa qaytardığı ermənilərin orada yaşaması üçün lazım olan maliyyə vəsaitini erməni biznesmenlərin üzərinə qoyur. Hər iki məqsəd rusların bölgədə qalmasının ömrünü uzatmağa hesablanıb. Burada rusların cavab verməli olduğu sual yaranır. Muradov Qarabağda sülhü təmin edir, yoxsa siyasətlə məşğuldur. Prezident məcburi köçkünlərin geri qaytarılması ilə bağlı tarixi açıqladı, məcburi köçkünlərin hamısının nə vaxt qaytarılacağını demək çətindir, lakin onlar mərhələlərlə geri qaytarılacaq. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev bugün Adov Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış. Münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda çıxışında deyib, böyük ehtimalla qayıdış infrastruktura yaxın olan kəndlərdən başlayacaq. Məsələn, Ağdam, Füzuli, Cəbrayılda xətlər elektrik su çəkmək daha asandır və yavaş-yavaş biz davam edəcəyik. Eyni zamanda biz Laçında havalimanı inşa etməyi düşünürük, çünki Laçına getmək asan deyil. Həmçinin Kəlbəcərə də yol çəkilir. Mövcud yollar hazırda Rusiya sülh məramlılarının nəzarətindədir. Biz bu yollardan istifadə edirik, lakin bəzən nə vaxt və necə bəlli olmur. Bizim çoxlu tunnellər tikməyə ehtiyacımız var. Beləliklə, dəqiq vaxt demək mənə çətindir, amma bu iş mərhələlərlə aparılacaq. Ümid edirəm, gələn ildən başlayaraq ilk məcburi köçkünlər artıq öz torpaqlarına qaytarılacaq. Azərbaycanda sərt karantin olacaq, vacib açıqlama epidemioloji vəziyyət pisləşdikcə, yoluxma sürəti artdıqca və stasionarda yer olmadıqca karantin qaydaları sərtləşə bilər. Çünki epidemioloji vəziyyət nə qədər pis olsa, karantin qaydaları o qədər sərt olacaq. Bu, Ümumdünya Səhiyyə Təşkilatının tələbidir. Oxu24.com redaktor Azı İstinadın xəbər verir ki, bu sözləri tibb elmləri doktoru Professor Adil Qeybula bildirib. O əlavə edib ki, ölkədə koronavirusa yoluxmuş aktiv xəstələrin sayı göstəriləndən çoxdur. Müəyyən məlumatlara görə bizim respublikada koronavirus xəstələri üçün 40 min çarpayı yerimiz var. Bəzi xəstəxanalar bir müddət bu statusdan ayrıldı. Çünki onların da öz problemləri var. Misal üçün, bəzi klinikalarda tədris gedir. Buna görə vəziyyət pisləşərsə, karantinin sərtləşdirilməsi müvafiq lockdownlar qəbul edilə bilər. Bunu da qeyd etmək lazımdır ki, hazırda 31 min sayı xəstəxanaya rəsmi müraciət edənlərdir. Bu rəqəmdən 5 dəfə çox insanda heç yerə müraciət etmədən evdə müalicə alırlar. Ambulator müalicə alanların sayı stasionarda yatanlardan çoxdur.
Ham bilir ki, xəstəxanaya düşmək çətindir və məcbur şəkildə evdə müalicə alırlar. Aktiv xəstə sayı çoxdur. Bugün koronaviruslu xəstələr küçədə gəzirlər. Küçədə gəzən 10 nəfəri yoxlasaq ikisində virus çıxacaq. İstənilən halda vəziyyəti tənzimləməyə çalışmaq lazımdır. Ölkəmizdə hazırda vaksinasiya prosesi gedir və bütün bunlar kollektiv immunitetə gedən yolu xeyli qısaldır. Vaksinasiya prosesi intensiv və fəal şəkildə aparılsa, ciddi sərtləşdirmələr və lockdownlara ehtiyac qalmayacaq. Pensiya 362 manat oldu. Nazirlik açıqladı, sosial təminat sisteminin mühüm komponenti olan pensiyaların məbləğində artım 2021-ci ilin ilk rübündə də davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə yanvar-mart aylarında pensiyaların orta aylıq məbləği ilin əvvəlinə nisbətən 11,8% artaraq 1 aprel tarixinə 332 manata çatıb. O cümlədən yaşa görə pensiyaların orta aylıq məbləği 362,3 manata çatıb ki, bu da ilin əvvəli ilə müqayisədə 10,7% çoxdur. İlham Əliyev sərəncam imzaladı. Prezident İlham Əliyev 2021-ci ildə futbol üzrə Avropa Çempionatının 4 oyununun Bakı şəhərində keçirilməsi ilə əlaqədar bəzi tədbirlər haqqında sərəncam imzalayıb. Ahar az sərəncamın mətnini təqdim edir. 1.1. 2021-ci ildə futbol üzrə Avropa Çempionatının 4 oyununun 3 qrup və 1/4-də 1 oyununun Bakı şəhərində keçirilməsi ilə əlaqədar Azərbaycan Respublikasına gələn və bu sərəncamın ikinci hissəsində göstərilən sənədlərdən hər hansı birini təqdim edən əcnəbilər və vətəndaşlığı olmayan şəxslər 2021-ci il mayın 1-dən iyulun 5-dək Azərbaycan Respublikasının dövlət sərhədindən buraxılış məntəqələrində viza ala bilərlər. 1.2. Oyunların təşkili və keçirilməsi ilə bağlı Azərbaycan Respublikasının ərazisində əmək fəaliyyətinə cəlb edilən və müvafiq qaydada akreditasiyadan keçmiş əcnəbilər və vətəndaşlığı olmayan şəxslər üçün iş icazəsinin alınması tələb olunmur. İki aşağıdakı sənədlərdən biri viza verilməsi üçün əsas hesab edilsin. 2.1. Oyunların Bakı şəhərində keçirilməsi üzrə Təşkilat Komitəsinin və Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının rəsmi dəvət məktubu. 2.2. Avropa Futbol Assosiasiyaları Birliyinin müvafiq qaydalarına uyğun olaraq akreditasiyadan keçməni təsdiq edən akreditasiya kartı və ya digər sənəd. 2.3. Bakı şəhərində keçiriləcək oyunlarda iştirak edən futbol komandalarının təmsil etdikləri ölkələrin vətəndaşları və həmin ölkələrdə daimi yaşayan vətəndaşlığı olmayan şəxslər üçün oyuna bilet və ya biletin əldə olunmasını təsdiq edən sənəd. 3. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi. 3.1. Oyunlarla əlaqədar Azərbaycan Respublikasına gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslər üçün viza prosedurlarının sadələşdirilməsi, habelə elektron vizaların verilməsi prosedurunun sadələşdirilməsi və asan viza sisteminin yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 1 iyun tarixli 923 nömrəli fərmanının 4.2-ci bəndinə əsasən təsdiq edilmiş ölkələrin siyahısı üzrə əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin asan viza sistemi vasitəsilə elektron viza almaq imkanı barədə Avropa Futbol Assosiasiyaları Birliyinə və xarici ölkələrin müvafiq orqanlarına məlumat versin. 3.2. Oyunlarla əlaqədar Azərbaycan Respublikasına gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslər üçün viza prosedurlarının sadələşdirilməsi habelə əcnəbiləri və vətəndaşlığı olmayan şəxslərin asan viza sistemi vasitəsilə elektron viza almaq imkanı barədə məlumatın Nazirliyinin habelə Azərbaycan Respublikasının xarici ölkələrdəki səfirliklərinin və konsulluqlarının internet informasiya ehtiyatlarını yerləşdirilməsini təmin etsin. 4. Azərbaycan Respublikasının Dövlət Miqrasiya Xidməti Azərbaycan Respublikasına uçuş həyata keçirən aviasiya şirkətlərini oyunlarla əlaqədar Azərbaycan Respublikasına gələn əcnəbilər və vətəndaşlığı olmayan şəxslər üçün viza prosedurlarının sadələşdirilməsi barədə məlumat versin. Son dəqiqə. Baş nazir qərar imzaladı. Müddət uzadılı Nazirlər Kabineti yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqlarının müddətli əlavənin müəyyən edilməsi barədə qərarda dəyişiklik edib. Oxu24.com xəbər verir ki, baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərara əsasən, yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqlarına müddətli əlavənin ödənilməsi müddəti martın 31-dən iyunun 1-dək uzadılıb, tibbi profilaktik tədbirləri həyata keçirən işçilər aylıq vəzifə maaşının 3 misli məbləğində təcili tibbi yardım xidməti göstərən tibb işçilərinə, həmçinin bioloji materialın müayinəsi ilə məşğul olan laboratoriya işçilərinə, o cümlədən məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin və Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun işçilərinə aylıq vəzifə maaşının 4 misli məbləğində pasientlərə stasionar tibbi xidmət göstərən işçilər aylıq vəzifə maaşının 5 misli məbləğində. Əliyevdən mühüm İskəndər açıqlaması. Putinlə danışdıq, mən öz xalqımdan heç nəyi gizlətmirəm, hesab edirəm ki, Azərbaycan xalqı hər şeyi bilməlidir.
Biz Rusya Prezidenti Vladimir Putinlə İskəndər raketi ilə bağlı məsələni müzakirə etmişik. Mənim tapşırığımla Azərbaycan Müdafiə Nazirliyi fotolarla birlikdə sübutların olduğu rəsmi məktub göndərib. Lakin hələlik biz heç bir cavab almamışıq. Axaraz xəbər verir ki, bu barədə Azərbaycan Prezidenti İlham Əliyev Ada Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransdakı çıxışında bildirib. Rəsmi İrəvanın raketlər barədə bəyanatını qəribə adlandıran Prezident İlham Əliyev deyib, onlar gah partlamamış raketlər haqqında danışır, gah da bunun sirri olduğunu deyirlər. Deməli, hər halda istifadə olunub. Biz Ermənistandan rəsmi cavab gözləyirik. Deyə bilərəm ki, bizdə yetərincə məlumat var, amma biz rəsmi açıqlama gözləyirik.